Xəzər rayonunda Azər işıqla bağlı istəyirəm müraciət edeyim. Biz həmişə efirlərdə eşitmişik ki, Cənab Prezident bildirib ki, əhalini işıqla təmin etmək üçün külli miqdarda vəsaitlər ayrılıb. Əhalini elektrik, işıq enerjisi ilə təmin etmək üçün. 2017-ci ildə köhnə sayğaclar işıq sayğaclarını dəyişdilər. Azər işıq sayğaclarını Siyazan rayonunda dəyişib. Yerinə əvəzinə yeni sayğaclar quraşdırılıb. Bu sayğaclar da quraşdırılan vaxtdan evdə bizdə bir yaşlı anam olduğuna görə başı çıxmayıb. Onlara heç bir göstəriş verə bilməyib ki, hansı kabeli haradan açmışsansa ora bağla. Ondan əvvəlki sayğacların vaxtında kabellər səliqə ilə çəkilib, çox səliqəli şəkildə evə zəng gətirilib və evin içindən də harda əlavələr varsa onu öz vəsaitimiz hesabına eləmişik. İndi hal-hazırda mən işləmirəm, işsizəm. Mənim imkanım yoxdur. Ailədə işləyənimiz yoxdur olmadığından, vəsait imkanımız olmadığından mən bunların çəkdiyi sayğacların kabellərinə öz vəsaitim hesabından güzəliş verə bilmirəm. Bunların çəkdikləri elektrik, Azər işığın çəkdiyi Siyazan rayonunda sayğacların kabelləri, hamısı cala-cala, həmin kabellərin video çəkilişi var, onu da göndərəcəm. Bu çəkilişim də ardıca göndərəcəm, onu da paylaşacağım, baxarlar. Deməli, bu insanlar, mən müraciət eləmədiyim yer qalmadı. Kabellər bizim həyətdə iki sayğac, iki insanın adına sayğac olduğuna görə iki dənə sayğac xətti var. Həmin sayğac xətlərini səliqəli şəkildə olduğu halda, bunlar yeni sayğaclardır, quraşdıran zaman. Həmin sayğacları, kabellərini sayğaca zandir bizə var, yəni qanunda belə göstərişi var ki, sayğaca qədər biz cavab deyil, sayğacdan oyuna heç bir kabelləşməyə cavabdeh döyülür. Amma hal-hazırda fakt ki, kabellər, qalın kabellərinə, ana kabellərinə sayğacdan sonra çıxıb gəlib, hər 2 metr, 3 metrdən bir sayğacların kabellərinin üstündə qırıqlar var və bu kabellər bir-birinin üstü ilə keçir. Ağacların arasında səliqəli şəkildə olduğu halda açıblar deyilən vaxtı, bir-birinin üstü ilə aparıblar səliqəsiz şəkildə həyətin içi ilə insan həyatına təhlükəli bir yerdən aparılıb sayğaclar, bu sayğaclar kabelləri ölüm təhlükəsiz, yəni ölümə gətirib çıxartan bir vəziyyətdədir. Sabah oradan həmin calaqlar qırılsa, düşsə, mənim evim, eşiyim ot tutub yansa, gəlib baxacaq, kimsə, hansısa qurumlar gəlib baxıb, Fövqəladə Hallar Nazirliyi gəlib baxıb, deyəcək, qısa qapanma idi. Mən bu barədə Sezan İcra nümayəndəliyinə məlumat verdim, işıq idarəsində məlumat vermişəm, gəlib baxmayıblar, dəfələrlə bildirmişəm. Gəlib baxan olmayıb, gəlib güzəliş verən olmayıb. Hər dəfə də deyiblər ki, bizə adiyyəti döyür, biz sayğacı qoyduq, getdik, başqa heç bir şey bizə adiyyət yoxdur. İcra nümayəndəliyinə məlumat vermişəm, icra nümayəndəliyindən işıq idarəsində zəng olunub, bildiriblər, gəlib baxan olmayıb. Axırda bugün, həmin sayğaclardan biri mənim bizdə dediyim kimi iki sayğac olduğuna görə, iki adamın adına olduğuna görə şəxsən bizim evə gələn sayğac, bizim otağa girən sayğac atdı özüm. At qutsat oldu, getdi, qısa qapanma nəticəsində. Düşdüm, baxdım, sayğac avtomat yerində durmur, atır, saxlamır özüm. Mən bu barədə məcbur olub Fövqəladə Hallara zəng elədim, 112 xidmətinə zəng elədim. Oradan da mənə məlumat verdilər ki, biz sizə köməklik göstərə bilərik. Zəng elədilər Siyazan rayon Fövqəladə Hallar Nazirliyinin nümayəndələrindən mənə bildirdilər ki, əgər yanğın söndürən maşın lazımsa göndərirdim. Yox, ehtiyacı yoxdur yanğın söndürən maşına, amma məlumat verirəm ki, bu sayğacın kabelləri pis vəziyyətdədir. Gəlin Fövqəladə Hallar Nazirliyi nümayəndəsini göndərsin, gəlsin, baxsın. Mənim vəsaitim çatmır ki, o sayğacı, onlar sayğaca qədər qoyduğu yerdən bu yana mən imkanım yoxdur çəkim. Əgər yoxdursa imkanım, mənim evim o tutub yanan diyor ki, mən məlumat verirəm. Bu barədə məlumat vermişəm ki, gəlsin adiyyəti qurumlar bu işlə bağlı. Gətirsinlər mənim balkonuma qədər, evimə qədər, həyətinin içinə qədər gətiriblər də bunu onsuz da. Qırıq-qırıq kabellərindən gətiriblər, paçinka-paçinka
Qısok-qısok kabellərini gətirib salıblar. Amma ondan belə deməli deyirəm onlara bildirirəm ki, yəni işıq idarəsinə, yəni bu günləri o Fövqəladə Hallar Nazirliyinə zəng edəndən sonra uzun müddət keçəndən sonra bir 3 saat, 4 saat qaranlıqda qaldığım vaxtdan sonra gəliblər Sumqayıt şəhərindən, Sumqayıtdan da zəng olundu mənə işıq idarəsindən ki, göndəririk, zəng eləmişik, sizin nümayəndəliyə bildirmişik, gəlirlər. Neyse gəldilər, 2 nəfər gəldi, birinin adı Qismət Əlidir, o birinin adını bilmirəm. Gəldi, baxdı və mənə bildirdi ki, o da bizə aidiyyəti yoxdur bunun. Mən onlara sual verim, axı dövlət sizə vəsait verib, dövlət sizə vəsait ayırıb, prezident sizə pul ayırıb ki, insanları elektrik enerjisindən təmin edin, kabelləşdirin. Bu belə kabelləşdirmə olmur, qırıq qırıq, qısa qısa, əgər yox olursa bu kabelləri açın, tullayın, kəsin, atın oyuna. Dillər onlar dedilər ki, biz bir dəqiqə öyrənərik, araşdırarız. Onlar zəng elədilər öz müdiriyyətlərindən zəng edib danışandan sonra Qismət Əli mənə bildirdi ki, mənim müdiriyyətim mənə deyir ki, get hara, gedir hara istəyir şikayət eləsin, biz bu məsələyə baxmırıq. Ürəyi hara istəyir deyir, ora şikayət eləsin. Şəxsən belə mənə bildirdi və çıxdı getdi. Dedim onda mən də dedim ki, ayır sayğacları bir-birindən ayırın, mənim evimi od tutub başar olub yanan. Ondan sonra mənə heç bir qurum kömək eləməyəcək. Hal-hazırda mənim soyuducumun motoru yandı. Bu qısa qapanma nəticəsində yandı. Mənə maddi ziyan deyib. Bir də mən evimdə LED işıqlar işlətdiyim halda, LED işıqlar, LED deyirlər, yəni elektrik enerjisinin sərfiyyatını azaltmaq üçün LED işıqlar işlədirəm. Bu LED işıqlar da o biri lampalar kimi yanmır. Yəni çox işıq aparmır. Onunla belə mənə 10 günə ərzində 60-70 kilovat mənə məbləğində vəsait yazıb, sərfiyyat yazıb. Halbuki mən bu LED işıqlarla bir aya 60-70 kilovat yaza bilərdim mən də. Bu məsələyə də baxan olmadı, araşdıran olmadı. Onlar bildirdilər ki, biz bu işə baxmır, gedib ürəyin hara istəyirsə şikayət elə. Mən də buradan müraciət edirəm, möhtərəm prezident, cənab prezident. Əgər siz dövlət insanların yaşayış durumunu yaxşılaşdırmaq üçün vəsaitlər ayırırsınız. Elektrik enerjisinə sərf olunan vəsaitlər, külli miqdarda vəsait ayırmışsınız. Bəs bu vəsaitləri bunlar bu insanlara vermir axı. Bu insanlar şəxsən mənə verilmir. Mənə deyir ki, get kimə sizdən şikayət elə. Mən xahiş edirəm sizdən. Bu məsələ ilə bağlı müraciət edirəm. Aidiyyatı qurumlar barəsində tədbir görün. Bu su dökülür ki, deyək göydə kabeldə açıldı, şlanqda çıxdı, su töküldü üstümə. Bu kabeldir, mənim həyətimdən uşaq oynayır, uşaq keçir. Balaca 8 yaşında bir oğlum var, onun üstünə düşsə sabah heç kim bir cavab verən deyil buna. Deyəcək öz təhlükə. Bu barədə mən məlumat vermişəm İcra Hakimiyyətinə, Siyəzən rayonu İşıq İdarəsinə. Xahiş edirəm, bu barədə tədbir görəsiniz, cənab prezident. Mən sizdən kömək gözləyirəm, yəni bu barədə. Bir də bu barədə də mən çəkdiyim hal-hazırda. Ha, bir də onu demək istəyirəm ki, yəni onlar gedəndən sonra mən baxmışam sayğacın içində kabellər bir-birinə toxunub. Sayğacın içində hələ bunlar bu insanlar onunla da maraqlanmır. Toxunub qısa qapanmaya səbəb olan aparata girən yerdə qısa qapanmaya səbəb olan sərflər buraxılıb orada. Birləşdiriblər bir-birinə kabelləri. O şəkilləri var məndə, video çəkilişi də var. Onları da atacağam, onları da baxarlar. Bu insanlar deyir ki, biz baxmırıq, gedib ürəyi kimə istəyir, şikayət edir.